Xocalı şəhər sakini Məmməd Ömürvət Məmmədoğlu. Xocalı soyqırım zamanı mənim 14 yaşım var idi. 8 nəfər ailə üzvlərimizlə birlikdə ilk dəfə biz Qərb Azərbaycanın Göyçə mahalından məcburi köçkün düşüb, bir qardaşımı şəhid verib Xocalı şəhərinə pənah gətirmişdik. Xocalı şəhərində də erməni zülmünü yaxından tanımış ailəmiz, atam, böyük qardaşlarım, Xocalılar kimi könüllü batalyonlara, Xocalı döyüşlərinə qoşularaq, onlar da postlarda keşik çəkirdilər. 25-dən 26-sına keçən gecə ermənilər Xocalıya növbətə hücum etdilər. Xocalı hər gün atəşə tuturdular, hər gün hər bir tərəfdən mühasirədə idi. Xocalı 4 ay blokada şəhərində idi, blokada şəraitində idi. Xocalıya heç bir tərəfdən giriş çıxıb, hər tərəfdən bağlanmışdı. Sonuncu dəfə vertolyot gəldi, vertolyotda vurdular, ondan sonra heç havadan da əlaqəmiz kəsildi. Ermənilər yenə bunu vərdiş hala almışdı, hər gün atırdılar, elə adi gün kimi idi də. Amma 25-dən 26-sına keçən gecə bu atışma səngimədi. Səhərə yaxın idi, qardaşlarım postdan gəldilər ki, bəs ana, deyəsən ermənilər Xocalıya dolublar, evlər zadlar yanıb, cəmaatın, qız gəlin, kişilərin, millətin səsi götürüb də, bütün cəmaat qışqırtısı yol götürür, deyəsən erməni dolub Xocalıya. Hazırlaşın, biz də əynimiz başımız istəyəyini, biz də qaçaq, evimizin yaxınlığında meşə var, biz də gedən meşədə cəmaata qoşulaq. Bu anda o birisi qardaşım gəldi ki, bəs zadda qonşumuz Vidadi dayı var, döyüşçü. O yaralanıb ayağından. Getdilər, Vidadi dayını da gətirdilər, yaxınlıqda, evimizin yaxınlığında idi post. Bu Vidadi dayı ayağından yaralanmışdı. Bu Vidadi dayının ayağını zadında möhkəm sıxdılar, elədilər ki, qoy ayağından qan axmasın, bu qanın qarşısını alaq. Bu anda evimizi mühasirəyə aldılar, hər bir tərəfdən evimizi atəşə tutdular. Evimizi atəşə tutanda atam özü nov tüfəngi vardı, o birisi qardaşım da Vidadi dayının avtomatından. Bütün patronlar qutarana qədər bunlarla döyüşdülər. Sonradan bunları evin mühasirəyə aldılar. Biz gözləmədiyimiz anda evin qarşısından içəri əl qumbarası atdılar. Həmin əl qumbarasında mən ayağımdan yaralandım. Anam kürəyindən yaralandı. Sonra qonşularımız var idi, onlar da bizdə idilər. Sara xala var idi, Ermənistandan gəlmə qaçqın idilər onlar da. Sara xala və 3 yaşında körpə evladı var idi, Natavan. Onlar dünyasını dəyişdilər. Bunlar bizim təslim olmamızı istəyirdilər. Azərbaycan dilində, rus dilində bizi aldadırdılar. Şirin dilində çıxın, qorxmayın, sizi öldürməyəcəyik, dəyib, aparıb təfə verəcəyik. Bunlar biz dedik ki, yox, biz təslim olmuruq, nə istəyirsiniz eləyin. Bunlar qapını qıraraq içəri girdilər. İçəri girəndə mən ayağımdan yaralı idim, səsim küyüm götürmüşdü. Bu tərəfdən anam kürəyindən yaralanmışdı. Balaca qardaşım, hamımız ağlaşmamız, qışqırtımız, körpə uşaq vardı onlar. Bunlar bizim hamımızı tərk silah elədiyindən sonra yığdılar o birisi otağın birinə. Bunlar istədilər ki, bizim hamımızı evin içində yandırsınlar. Əmr verəndə ki, bunları yandırın, 3 yaşında qardaşım var idi Ruslan, heç normal danışa bilmirdi. Bu Ruslan dedi ki, əmr qurban olun, məni öldürməyin, düşməni. Bu anda ermənilər tərəfindən döyüşən 366-cı motatı zalayan zabiti var idi, Rus kapitanı var idi. Rus dilində bunlara dedi ki, daha faşist simirim lüdəm takniyə bəşəyəcə, fıçom etə tribuna günəvat. Nəsə bunlar qoyma, o Rus sabiti qoymadı bizi yandırsınlar. O da ki, öz maddi marağı üçün qoymadı. Biz elə bir aşağı düşürük ki, onun bizə ürəyi yandı, amma elə deyil. Bizim evdə olan qiymətli qıza zinət əşyalarımızı, pullarımızı, hər bir şeyimizi tələb edirlər. Aldıqdan sonra onlar bizi evdən qardaşlarıma yaralanmamışdı, atam qolundan yaralanmışdı həmin anda. Dedilər ki, bəs bu yaralıların qucağına əzə çıxın, çöldə skorup olmuş maşın deyəmişdi qapımızın ağzında. Bizim maşına doldurub aparmaq istəyəndə, bu anda həmin o sarı xalanda meydini çöldə çıxartdılar. Körpə uşağın qolundan tutuyorlar atanda, bunun atası Pənah dayı, o da bizə köməyə gəlinmiş, görüb ki, gecdi, orada gizlənib ki, baxır görüb bunun sonu nə olur. Bu anda Pənah dayı görəndə ki, onun körpəsini atdılar, bu dözmədə çıxdı, başladı atəş açmağa. Həminki anda ermənilər tərəfindən döyüşən muzlulardan ikisini yaraladı, bir nəfər deyəsən öldü orada. Yarısı düşdülər Pənahın dalınca, yarısı da bizi döyə-döyə mindirdilər, təzə edib yardım maşınına mindirdilər, götürdülər, gəldilər Əsgəran rayonuna. O anda bütün cəmaatın, qadınların, qızların boğazından qızılları qırır, dartırlar vəhşi kimi, boğazından sepə qırırlar, mənim qardaşım, möhlət qardaşım dözmədi, erməni itələdi vurdu ki, bəs onsuz da veririk də, sən niyə əl qolundan belə hərəkət edirsən, vəhşi kimi hərəkət edirsən, bunlar atamı və möhləli və söhbəti qardaşımı bizdən ayırdılar, götürdülər, apardılar. Sonra girdilər içəri, gördülər ki, bir gəldilər qayıtlar bizim otağa. Bizdə atam gedəndən sonra biz 5 nəfər ailə üzvlərimiz qaldıq həmin orada. Bizi də götürdülər, başqa digər otağa götürdülər. Digər otaqda girdik orada, hamısı yaralılar, birinin qolu yox, birinin başından güllədək, birinin bölündən böyübünə, hamının ağlaşma, ətin iyisi, ifnəti götür buraları. Başladılar divarlara, tabanlara, oradan fortuşkadan avtomat sağırdılar, ləyin içəri, divarlara da ateş açırdılar. Divarlardan qopan o toz torpaq bizim bədənimizə dolurdu, yanırdı, ətin ifnəti iyisi götürmüşdü oraları. Bundan zövq alırdı. Biz də ağlaşırdıq.
Bunlar bildilər ki, balaca qardaşımın doğum gündə Əhmədin. Bunlar Əhmədə dedilər, Əhməd sənə silah versə yatarsan, bizi dedi ki, hə, o başa düşmədi də uşaq. Uşağı avtomatı qoydular bütün əsrlərin gözü qarşısında, avtomatı qoydular bunun oyunun içindən, bunun əlinin içindən güllələdilər ki, qoy, sənə bizdən ömrü hədiyə olsun. Bir həftə orada insanlığa xas olmayan işgəncələr gördü. Yəni, elə bir işgəncələr orada görmüşəm ki, mən bunu... Əhmədin 81-ci təvəllüddür, nansız 11 yaşı tamam olurdu. Bir həftə orada insanlığa xas olmayan bütün işgəncələri gördükdən sonra, bir həftədən sonra gecə idi, gəldilər ki, qapını açdılar, heyvan kimi başladılar bizi təpiklət və çıxın, bizi çıxartdılar düzdə sıraya. Əsiyan rayon sakinləri, ermənilər orada. Birinin əlində yava, birinin əlində lapatka, birinin əlində lom, birinin əlində daş, biri üzümüzə tüpürür, biri daş atır, biri lapatka ilə vurur, biri taxta ilə vurur. Bizim indirdilər bir dənə Karus avtobusa gətirdilər Ağdamdan əsgərlərin arasında sərhəd vardı orada. Orada rəhmətli Allahverdi Bağırovun var idi döyüşçü. Onun köməyi ilə bizi orada dəyişdilər. Ermənilər tərəfindən onlar bir dənə zəncini öldürmüşdülər, muzlu zəncini. Ermənilər tərəfindən döyüşüb ölmüş zəncinin meydindən biz 80 nəfər Azərbaycanlını dəyişdilər. O 80 nəfər yaralı Azərbaycanlıların içində də 5 nəfər mənim ailə üzvlərimdən vardı. Amma atamla iki qardaşımı bizdən ayırmışdılar o vaxtı. Onların talihi bizə naməlum idi. Biz 15 il onları gəzmədiyimiz yer qalmadı. Qırmızı Aypara cəmiyyəti, bütün o mətbuat, bütün dünya heç bir gördüm deyən yox idi. Sonra ATV televiziyasında və Milli Təşkilatın İkisi birlikdə bir sənətlə film çəkdilər, canlı şahidlərdən ibarət. Orada bizi də dəvət elədilər. Orada bizə məlum oldu ki, mənim atamın və qardaşlarımı aparıblar orada erməni məzarının üstündə onların başlarını kəsiblər və bizim əsirlərə deyiblər ki, burada bir xəndək qazın, bunların üstünü bastırın. İndiyənə kimi onların meydi bizə verilməyibdir. Heç bir xəbərimiz yoxdur, nə tər oldu, nə oldu. Atamın və iki qardaşımın erməni məzarının üstündə başları kəsilib. Mən özüm ayağımdan yaralanmışam. Anam kürəyindən yaralanıbdı, balaca qardaşım əlindən yaralanıbdı. Allah təala qismət eləsin, Xocalımıza qayıdaq. Mən Xocalıya qayıdanda atamın, qardaşlarımın gəzdiyi torpaqları görmək istəyirəm. O gəzdiyi yerləri, həmin yerlərdə gedib onların gəzdiyi torpaqları yalayaram mən. İlk gedəcəyim yer evimiz olar. Sonuncu günü hamımız orada necə bir-birimizə sarıldığımız günləri mən xatırlayıram. Soyqırımdan əlavə belə qurbanım Allaha, Allah təala bizə heç nə bir gənclik, nə körpəlik bir şey qismət eləmədi. Elə gözümüzü açandan ancaq məcburi qaçqınçılıq, köçkünçülük həyatı yaşatdı bizə. Elə bir acını unutmamış, o birisi acını verdi bizə. Nə bilim, bizim nə üzr istəyirəm, nə hoş bir uşaqlığım olmayıb, nə bir böyüklüyüm olmayıb. Əvvəllər yenə indi daha da ilbəil böyüdükcə, elə bil ki, mən bu ağrını daha da yaxından hiss edirəm. Elə biləm ki, bu hadisə dünən olubdur. Daha da insan böyüdükcə, şuur artdıqca, daha da bu acı bizə çox artıq acı verir bu bizə. Hal-hazırda evliyəm, bir oğlum var, bir qızım var. Oğlum atamın adını daşıyır. Əlbəttə ki, danışıram. Heç mənim 6 yaşında oğlum var. Baxma da, indi uşaq olsa da, o da istər-istəməz mətbuatda, televiziyada indi baxanda, görəndə danışır, özü gəlir, deyir ki, ata, mən böyüyəndə komitan olacam, gedəcəm babamın qisasına var, əmlərimin qisasına var. Allah təala o günü bizə nəsib eləsin, inşallah onlardan o qisasımızı alaq, qisas qiyamətə qalmasın. Həyatdan böyük arzum bir dənə olur ki, biz gedək o Qarabağ uğrunda, bütün orada şəhid olanların hamısı mənim atamda, hamısı mənim qardaşımda, onların qisasında da. Mən də ümid edirəm ki, inşallah bu yaxın günləri bizə Allah təala qismət eləyər. Allah təala cənab prezidentimizi qorusun, o hər zaman bizim kimi ailələrə xüsusi diqqət qayğı göstəribdir. Bizim bu qısa müddətdə, ermənilər bizim baxmayaraq ki, 20% torpaqlarımızı işğal eləyib, amma bu 20% torpaqlarda bir daşın üstə bir daş qoymuyor. Biz qısa müddətdə bu cocuq mərcanını işğaldan azad elədik, öz elimiz, obamızı. Orada necə abadlaşdırma işləri görüldü, necə evlər dikildi, Şuşa meclisinin oxşarını dikdilər. İnşallah mən də ümid edirəm ki, ən böyük arzum odur ki, elə həmin ki, o Şuşa meclisinin oxşarında, həmin o meclisinin azanı altında o digər torpaqlarımızı işğaldan azad edək. 2007-ci ildən özünüz bilirsiniz ki, hörmətli Leyla xanım Əliyeva Xocalı Ədalət Kampaniyası yaradıbdır. Bütün Xocalının canlı şahidlərini hamımız bir yerdə toplaşırıq. Bütün ölkələrdə, tək Azərbaycanda, bütün Azərbaycan rayonlarında, bölgələrindən əlavə, bütün xarici ölkələrdə də Xocalıya tədbirlər keçirilir. Bütün tədbirlərdə də biz fəal iştirak edirik. Məlum məsələdir ki, bu aprel döyüşlərində Azərbaycanın qüdrətli övladları ermənilərə Xocalının ilkin qisas zərbəsini vurduq və bizə ümid verdi ki, biz inşallah öz torpaqlarımıza qayıtmaq ümidimizi reallaşdırdı. Həmin aprel döyüşlərində də mən də bir şəhid qardaş olaraq, şəhid övladı olaraq bu acını, ağrını bilərək, hiss eləyərək mən özüm dərhal öz işimi, gücümü buraxdım. Düz tərtərə qədər getdim, amma büyünlərim sağ olsun ki, bizim Ali Baş Komandanımız, bugünkü bizim gözəl ordumuz var, qüdrətli ordumuz var, heç bizlərə ehtiyac olmadı.
tərtərə qədər getdim, bizi geri qaytardılar ki, gedin lazım, siz elədiyinizi eləmirsiniz, gedin lazım olarsa yenə də gələrsiniz. Amma sağ olsun ki, Azərbaycan qüdrətli övladları gözəl bizim böyük ordumuz öz süzayətini göstərdi. Həm pərvər olaq, həm bir-birimizə dəstək olaq. Şərt o demək deyil ki, mən hamıya arzulamıram ki, hamı gəlsin elə topa sarılsın, tüfəngə sarılsın. Şərt o deyil. Vətən üçün vuruşmaq, döyüşmək şərt o deyil ki, eminlə avtomat əlbə alasan, gedəsən avtomatla döyüşəsən. Jurnalist öz işindən, yazar öz yazarından, rəssam öz əsərindən, hamımız bazardığımız kimi, hamımız dövlətimizi dəstəkləyək, dövlət başçımıza kömək olaq, torpaqlarımızı ermənilərdən işğaldan azad edək.